Yıllık oktyabr günəşinin boy verdiği bir gündə Çır Adamı komandası yenə səfərdədir. Yolumuz Samuxadır. Balıq sevdasına düşmüşük yenə. Yaxşı bilirsiniz ki, balıq ovu da dostsuz, yoldaşsız olmaz. Tanınmış xanəndə Babək Niftəliyev də bizimlədir. Salam əziz Çır Adamı izləyiciləri. Yəqin ki, məni bax bu Babək qardaşımla görəndə başa düşdünüz ki, bu dəfəki səfərim Babəklə olacaq. Hamınız yaxşı bilirsiniz ki, Babək profesional ovçudur, amma təxminən bir il bundan öncə Babək ovçuluqdan əl çəkib, keçib balıq tutmağa. Babəklə qərara gəldik ki, bax burada Gəncədə görüşəcək Faiq qardaşımızın yanında. Hamınız yaxşı bilirsiniz ki, Faiq qardaşım profesional ovçudur. Bu dəfə bu səfərdə bizi Faiqdan əlavə Firdosi dayda, Fəxrəddin də bizi, yəni yol yoldaşımız olacaq. Amma əsas məqsəd Babəkin balıq tutmaq qabiliyyətini yoxlamaqdır. Biz indi burada bütün lazım olan bizə nə lazımsa hamısını yığırıq maşına və gedirik Samuğa. Samuğa gedirik. İnşallah, inşallah. İndi orada görək Babək bu gözəl bir müğənnidir. Yəni bütün Azərbaycan sevir Babəki, amma görək Babək bu bir gözəl müğənni kimi bir gözəl də balıqçıdır ya yox. Nə var onu verəcək? Tutdu, göstərəcək. Tutmadı, incəlik olmayacaq. Çava qardaşım, mən də sənin tamaşaçılarını salamlayıram və bizi izləyən necə deyim, tamaşaçılarımızı salamlayırıq. Biz çalışarıq ki, inşallah Xəzər televiziyasının necə deyim, komandası ilə bir yerdə Kamal qardaşımın komandası ilə bir yerdə gözəl bir balıq tutma səyahətini inşallah tamaşaçılarımıza göstərək və indi onu yəqin ki çöldə bişirərik də. Bəli, qanun çərçivəsində. Biz qanundan kənara çıxa bilmərik. Qanun hamı üçün qanundur. Çalışarıq ki, yaxşı bir maarifləndirici bir veriliş olsun. Balığı necə tuturlar, hansı aylarda gəlmək lazımdır. Ay, sağ olun, onun haqqında. Bəli, o barədə. Tutduğumuz sən balıqdan da bir yemək pişirir. İnşallah, inşallah. Gedək mi? Gedək, gedək. Fəngini qırmağa dəyişən sənətkar bu dəfə balıqçılıq məharətini göstərəcək. Birdən elə bilərsiniz ki, balıq ovuna Babəki dəvət edib, həmişə bizə sirdaş olan Faiq bəy unutmuşuq, əsla peşəkar balıqçı bizdən əvvəl görüş yerində idi. Seyrangahı nəinki yazda, payızda da bir özgə olan, axar-baxarından vaz keçirməyən Kür sahili yenə qonaq qaralıdır. Gözünü qırmağına dikən kim, siftəsinə sevinən kim. Çör adamı da yerini seçib, tilovunu atır. Bundan sonrası səbir, hövsələ məqamıdır. Ehtiyat igidin yaraşığıdır. Zərb məsələnə sözbəsöz əməl edən Babək hazırlıqlı gəlib. Maşınında daha nələr yoxdur. Mini soyuducudan tutmuş, ov ləvazimatlarına qədər hər şey. Vüsal qardaş, deməli bizim burada maşınımızda xaldelikimiz var. Tutduğumuz balıqları bura qoymaq üçün. Burada gördüyünüz kimi hər ehtimala qarşı ət də gətirmişik ki, quzu əti. Burada nuş eləyək. Sularımız da burada xaldelikdədir. İndi görək, arxa bagajda nə var? Burada deməli bizim tiloblarımızdır, termosumuzdur, stollarımızdır, sadokumuzdur, stol stullarımızdır. Balığa nə lazımdırsa çadırımız, döşəyimiz, hər şeyimiz buradadır, əziz dostlar. İndi baxmayaraq ki, bunlar neçə ilin ovçularıdır, balıqçılardır. İndi mən də çalışacağım ki, bunlara bir
klas göstərəm. Burada gördüyünüz kimi mənim burada balığa lazım olan bəzi lavazimatlar var. Burada balığa lazım olan lavazimatlar. Mən bu gün əlim çalışacağam ki, çımıqdan istifadə eləməyəm. Ola bilsin malyok taxtım, ola bilsin rezin malyoklar var, onlarla istifadə edəcəm. Baxaq görək nə göstərir. Balıq, həqiqətən balıq ovu çox gözəl bir istirahət növüdür. Bəzi vaxtı da deyirlər ki, belə bir deyim var, deyir balıqda keçilən saat, keçilən gün o ömrün ömrə qızır hərflərlə yazılır. Balıq stresi, biraz uzaq olursan, əsəbdən uzaq olursan, sakit olursan, təbiət qoynuna gəlirsən, həqiqətən çox gözəldir, əziz dostlar. Güllə atmaqdansa balıq ovu 1000 dəfə yaxşı. Düzdür, mən əvvəl güllə atan olmuşam. İndi artıq mən onu bıraxmışam, keçmişəm balıq ovuna. Səxavətli insan belədir də, əlində olanı da bölüşəcək, öyrənib bildiklərini də. Eynən qonağımız Babək kimi. Balıqçılıqla bağlı nə sirri vardısa, hamısını tamaşaçılar üçün açıb tökdü. Əsas mən şu kovuna gedirəm, blesnalarımdır burada. Burada blesnalardır, cürəbəcürə. Mepislərdir. Yani burada forel üçün də nəzərdə tutulub forelə getməyə. Həqiqətən nə qarşın sən burada? Can. Yəni göstərirəm ki, bax belə bir şeylər var. Etir. Bu tərəfdə əziz dostlar. Bu nə üçündür? Bu qırmaqlar üçündür. Bəli, burada yəni qırmaqlar üçün 2 dənə də. Sırf şu kovuna gedəndə bunu götürürəm. Şey gedəndə sazana. Deyirəm, gör berettanı nəyə dəyişir. Burada da deməli doblerlərimiz var. Mobiller sonra. Mobiller, hə. Mən çalışacağım sudakda bundan istifadə edeyim. Mənə... Aha, deyil sudak, malyoka yaxşı gəlir. Hə, sudak... Bu da gedəlir, bak, bir bak bu da gedəlir. Bəli, yəni burada bak gördüyünüz kimi... Krivetka da var. Belə bir fasonda, oxşarıdır, rezindən. Bunu da yoxlayacağım. Görək buna nesi gəlir. Şimdi biz buradan... Mən başım qarşıqda orada, mən... Adi variantla hərəkət tuturam. Bilirəm ki, Babək burada nə yaptı? Mən müasir variantla tutacağım, inşallah. Hə, bu biraz müasir oğlandır. Müasir variantla mən qədəbaba qaydasını tuturam hələ ki. Deyək də qismətdir bu. İndi bax, sonra biliniləcək ki, burada nə danışırdın sən bayaqdan? İndi sən burada yer var da, istəyirsən elə bir buradan tutarsan, ya nə bilim, ona yük də qoyasın da yəqin. Bəli, bəli. Yaxşı, gəl sən yəni üçün də, mən də gedim görək. Mən gedim biraz ona... Ya Allah, oğunuz qanını rast gələn. Deyirək, şey, biraz ona qara ol çəkim görün, bəlkə bir şey gəldi. Çünki bir yemək də yeməliyik, bəlkə pişirməliyik. Yaxşı. İnşallah. Maraqlı voblerlərin var, sonra mən də göstərirəm, məndə də var voblerlər. Məndə əsasən o Finlandiya Sessalların Rapala firmasındır. Daha sonra 22 ildir bundan öncə almışam. Hə, qardaş. Uğurlu olsun, uğurlu olsun. Gəlsinlər, həsən. İş başında. Deyirəm, ama sırf balıqda sudak da yaxşı gəlir. Bəli, sudak da deyirlər yaxşı gəlir. Burada biz xatırladım ki, Samuqdayıq. Hə, Samuq rayonunda. Samuq rayonundayıq. Kür çayında. Kür çayının qırağında gözəl bir istirahət keçirdəcək inşallah. Deməli, mən pirtyonka ilə tuturam, əziz dostlar. Bu gördüyünüz ipəkdən toxunmuş bir pirtyonkadır, ipdir. Leska ilə tuturam. Bundan sonra mən papadok bağlayıram. Çünki mən əsas sudak üçün bu gün yəni çalışacağım, sudak tutam. İndi görək də, burada da belə əsas malyoka gəldiyinə görə mən bunu tros papadoklar var, 15 sandılıq. Bunlarla
yoxlayacağım hələ ki. Yoxlayıq. Görək nə olur. Bax belə. Hələlik yoxlayıq görək nə göstərir. Əziz dostlar. Evet, ilk atışımızı eləyək, əziz dostlar. Bəlkə onu uzağa atmaq olacaq? Uzağa az miqdarda olacaq. Ancaq bunu görüm də yoxlayım, görüm nə olur. Görək babək nə qarır, atır. Ya Allah. Babək bir dənə sudaq çıxardı, pişirərik. Artıq bizim ilişdi bu. Hə, o ilişir, bundan zulüm çəkəcəyik burada. Yaman pis ilişdi. Möhkəm ilişdi. Biraz boşda qoy, geçir bir də təzdən çək. Yox, bir də taxta ilişdi o. Yox, ağaçlara ilişdi. Boşluq ver biraz. Boşluq, boşluqdur. Biraz leskanı bırak bir kere. Leska deyil məndə, pirtonkadır. Görək Fahişman, neyini sən ilişdi? Düyməni bağla. Qırmağına balıq deyil, ağac düşüb xanəndənin. Nə illah edirsə, tilovunu sudan çıxara bilmir. Köməyə yenə təcrübə gəlir. Ustadlar ustadı Faiq bəy çox rahat şəkildə Babəkin tilovunu çıxarır. Kəsəl. Çıxdı. Kəsəl deyil, Babək. Gəlsən çıxartdı, hə, çıxdı. Alam. İsmail. Hə. Əsələn cəhəm fıralı. Yox, heç nə qırılmıyor. Qırılmıyor ki, Fahir. Qarmağını düzləşmişəm. Ay, onu bax, vəyəmək. Gətir bura, düzəldim onu. Kəlpəsin orada məndə də mi? Gəl, gətir bura. Kaşa sazanda bir dillen de Allah'ına kurban olur. Diyene dolaştırsın. Hay maşallah, hay maşallah. Ay laf az kalmış öyle. Boşluk verseydin kaçacaktı. Sağ ol, sağ ol. Aziz, sağ ol. Beh. Sahil boyu ağaç kötüklərinə, çır-çırpıya rast gələn çöl adamı gördüyü mənzərədən xeyli təsirlənib. Əhvalı pozulmasın, neyləsin? Heç rəvadırmı ki, həvəslə, şövqlə tilov atasan, balıq əvəzinə ağaç çıxarasan? Yəqin ki, çoxlar fikirləşir ki, bu ağacı su ilə gətirir. Xeyr. Biz kesin dəfə burada olanda, o birisi sahildə. O birisi sahildə. Ostan yeri şümrüyüb ağaçlar atırdılar. Deməli, burada... belə deyək, insanlara bostan əkmək üçün sahələr verilir. İnsanlar da bu o sahələrdə olan ağaçları köklü çıxardılar. Görsünüz, ağaçlar demək olar ki, əsasən köklüdür. Kökündən çıxardıb, gözdən
belə deyək, insanlar görməsin deyə, yəni ekologiya bəlkə də görməsin deyə ağacı gətirib o uçurumdan uçururlar Kür çayının içinə. Bax, diqqət yetirin, görün. Hamısı. O çox tərəf var, bir şey demək olar ki. Hə, bax o döngədə, bax o. Hə, ağaç var. Nə qədər ağaç var orada? Ay balıqlar, bir diqqətlə baxın, bu yeri yəqin bildiniz. Yəni təxmini öz beyninizdə vuruşdurun, görün harada ağaç yoxdur. Amma burada çağız olmayan yer yoxdur. Hara gedirsən, hamısı ağaçdır. Əlbəttə ki, əgər bax bu uçurumdan ağaç suya düşürsə, su aparır. Harada ilişdi, bir iki dənəsi bəsir. O bitkilər də yığılmışdır. Deyirsən saydığını say, gör kür nə sayır. Deyəsən, bugünkü ovda da bəxti yatıb Kamal dənizin. Gözünün kökü saralsa da balıq gəlmir ki, gəlmir. Dostu daha gəlibdir. Hə. İndi nə deyirsən? Dostu daha qocalıbmış, estafeti cavanlara verməlidir. Boynunu almır o qocalığını. İndi mən birazdan gedəcək Firdosi Daniyana, ona bax yer gəlir hələ də. Gəlir hələ. İzləyicilər, biz bax söz verdiyimiz üçün Firdos əminin yanına yaxınlaşırıq. Çünki bu adam bu yeri çox dəqiqliklə bilir. Diqqət yetirsəniz, görün o harada durubdur. Ağaçların arasında, yəni hələ orada ondan başqa balıq tutan adam görməmişəm. Çünki o yəqin bilir ki, orada suyun altında ilişməyə ağaç qırıqları yoxdur. Hamısı sahildədir, onun üçün də orada durubdur. Hamıdan təxminən bir 50-100 metr aralıqda çəkilib balığını tutur. Amma da onun dediğini Firdosi dayı da çatmıyordu. Bir Faik ile Elxan'dan başka. Bir de Firdosi emmi bir sualım var bu Faik ile. Bunların arasında olan o balıkçı rəqabəti məsələsində. Görün ne deyir. Ha, Firdos, sən mi nə tərsən? Sağ ol. Nədir bu, çəkilmişsən tək bura? Balıq sakitçiliyi xoşlayır. Ha, ona görə bura gəlmişsən, ha? Bax, bir söz deyim mi, Firdos, sən? Bax, nəyə görə bu, Faikdən nə vaxt soruşuram ki, bax, Firdos, sən mi haradadır, niyə gəlmir? Deyir, Firdos, sən balıqdan bura, deyir, mən öyrətmişəm ona. Bax, indi eşitmir, sanla bir ona dizində görəm, bunu sən öyrətmişsən balıqma. Yox, mən örgətməmişəm. Yox, yəni yanında gəlib örgənib də. Örgənir, hələ tam örgənməyibdir. Hələ örgənməyib, hə? Anladın, bundan onun xəbəri yoxdur, ona görə deyirəm ki, orada soruşam belə, hə, Firdosəm, nəyə, mən balıq belə, ay belə balıqçıyam, belə balıqçıyam. Amma ona baxmayaraq, yenə bir-iki dənəsini tuturdur. Amma yaxşı yer seçmişsiniz ya bura? Bura sakit yerdir. Səhər-səhər yaxşı olmalıdır bura. Səhər-səhər, hə. Qaranlıq işıqlaşır, bax, onda yaxşı olmalıdır. Deyəsən, amma sizdən başqa burada işə tutmuyoruz, tam elə buradan yan keçir. Çünki fikir verilmək sizin deyil. Bura biraz çətin yerdir da, gəlmək... Elə baxdım elə, mən elə ağaçların üstündən keçdim. Cavanlar da biraz tənbəllik eləyir. Rahat yer gəzirlər. Rahat yer gəzirlər ki... Görək də. Mən biraz gözləyək də görəkmiş, mən hələ bir dənəsini tutmamışam. Bayaqdan bəri dəfələrlə tilov atsa da, nə Kamal dənizin, nə də Babəkin qırmağına bir dənə də olsun balıq düşməyib. Sanki kür balıqları Faik bəyin gəldiyini hiss etdiklərindən ancaq onun jımıqlarına doğru üzürlər.
Faik, bugün sen tuttuğun kardeş. Ben de boş boşunadır hələsin. Gözlük görək ne olur. Babet de işini tutmuyor falan yatan. Babet o bir tarafta da tutmuş olurlar yani. Kür kənarında pürrəngi çay keyfinin bir ayrı ləzzəti var. Tilovlar suyun köksündə olsun. Görək çöl adamı ilə Faiq bəy bu dəfə nədən danışır, hansı məsləhəti verirlər? Mən üzümü balıqçılara tutub deyirəm. Hörmətli və əziz, mən əsl balıqçı deyəndə əsl balıqçıları nəzərdə tuturam. Doğrusunu deyim, əgər bizim imkanımız olsaydı, biz şəxsən özümüz də bu işlə məşğul olardıq, bununla mübarizə aparardıq. Biz yadınızdadırsa bizim o düz qırıqlı tərəfdə çəkilişimiz olanda gördük. Əziz belə deyək də brakonyerlər, tor quranlar. Onu nəzərinizə çatdırıram ki, istənilən halda siz su hövzəsinə çıxanda sizin hər bir su qayığının üzərində nömrə olmalıdır. Yəni hansı nömrəli qayıq kimə məxsusdur və onun icazəsi var bu balığı tutmağa ya yoxdur. Bu haqda məlumat olmalıdır ki, insanlar da qıraqdan görəndə ki, bax bir dənə qayıq üzür suda. Üstündə bu nömrəli qayıqdır, yəni bunun icazəsi var ya yox, o haqda da məlumatı tez ala bilərlər. Amma əfsuslar olsun ki, mən yenə deyirəm, bax, Şəmkir su ambarında mən görmədim. Heç bir qayığın üzərində bir nömrə görmürəm. Rezin qayıqlardır. Rezin qayıqlardır, sonra Progress M qayıqlar var, onlardandır. Mən gözümlə şahid olmuşam. Onun üçün də lazımdır ki, əgər siz balıqçılıqla məşğul olsa, balıqçılıq Azərbaycanda qadağa deyil. Amma var onun hər şeyin qayda qanunu var. Yəni kvota götürməlisiniz, il ərzində gündə nə qədər balıq tutmağa, ildə nə qədər balıq tutmağa müəyyən bir... Kvota götürüb tutsa da buna 5 tetka tor palojnadır, ya 10 tor palojnadır. Əlbəttə, hətta o torlar qurulanda Ekologiya Nazirinin işçiləri baxmalıdır ki, bunlar hansı gözlü torlar olurlar. Yəni icazə verilmiş ölçülərdir ya yox. Nəsə, biz bunu deyəndə... İlk öncə vətəndaş olaraq, yəni bizim vətəndaş mövqeyimizdir bu. Çünki mən bilirəm ki, mümkün deyil ki, hər yerdə belə güclü nəzarət olsun. İnsanların özündə də olmalıdır, biraz vicdanı olmalıdır bu tokla balıq qıranların nəzarəsində. Amma Ekologiya Nazirliyində bizim əməkdaşlar, yəni Nazirin əməkdaşları biraz sayıq-sayıq işləsələr, mənə elə gəlir ki, onlarla mübarizə aparmaq o qədər çətin olmaz. Çünki istənilən balıqçı Nazirliyin əməkdaşlarına dəstək ola bilər. Hər tərəfli, hətta gecə növbəsində də çıxarlar ki, əsas məqsəd odur ki, balığı toqla qırmasınlar. İnsanlar gəlib rahat oturub, ailəsi ilə, dostu ilə, qonağı ilə oturub yaxşı bir balıq tuta bilsinlər. Bax, indi biz də gəlmişik, Babəklə gəlmişik balıq tutmağa. Bax, balığın az gəlməsinin əsas səbəblərindən biri də odur. Ola bilər ki, axşam burada toqla keçiblər, bütün o balıq buranı tərk eləyibdir. Biz söyləyib, bizi izləyin, biz çalışacaq, yenə də buralara səyahət edək. Sadəcə olaraq, nəyə görə biz bu günləri balıq tutmağa gəldik? Bayaq qeyd elədim, bizim Babək qardaş ofsu idi. Xayiş elədi ki, dağa dırmam ya. Yəni, başa düşürəm. Show business adamıdır. Ola bilər ki, getsin bir zədə alsın, hansısa bir xoşa gəlməz hadisə ilə qarşılaşsın. Ona görə də dedim, of, dedi yox. Of hələ açılmıyıb. Dedim, bəs nə inəyək? Dedi, gəl gedək balığa, mən ofçuluğu atmışam, keçmişəm balıq tutmağa. İndi gətirdik bura, qoy özün göstərsin, görək, müğənnə olduğu kimi də balıqçıdır ya yox. Yəni, burada heç kimə xal qazandırmır, heç kim heç kimin qırmağına balıq tutub atmır ki, sudan çıxarsın, balıq tutub. Bizdə nə var hamısı olduğu kimidir. İstənilən qonaqlarımızı da, bizlə qonaq gələn, yəni o show business əhlindən də sora bilərsiniz. Yəni, bizdə hər şey olduğu kimidir. Gün orta olur. Sahildəki balıqçılardan bəziləri yerlərini dəyişsələr də, hövsələsini basıb inadına güvənənlər də var. Əslində, bu sahillərə gəldinsə, səbrinə də hakim olmağı bacarmalısan.
Çünki geç tezi var bu işin. Derya canlısının nazı ilə oynamaq hər oğlun işi deyil çünki. Maşallah. Bu kart deyil. Karast deyil, kart. İlhan, bunun, bak burada en büyük neyse, ne boyda tutursan da? Bunlar elə çox böyük olmuyor. Ha. Ne bileyim, haddasa kilo yarım, iki kilo yarım. Kilo yarım, iki kilo hala büyük değil oğlum. Ha, bunlar elə çox. İki kilo? Ama çok yağlı balıktır. Biraz düzdür, tıxı çoxdur, yani sümükler çoxdur. Onu kızardan da qabırqası alt tarafa kızarmak lazım, çünkü o pişsin. Bəli, bəli, bəli. Yaxşı pişirən olanda hiç o sümüğü hiss edəmsin. Oğun qanlı, oğun qanlı. Bak Elxan, görün, bak o balık belədir, bak ikinci balığı çıxardır. Hər bir denesini mən tutmamışam, nə babək tutub. Ama kismətdən asılı da bu, Kamal. Şanslı da. Davamı gelsin, yeter deyirlər. Hələ ki çempion sənsən, biz də burada bir belə mini yarış keçirdirik, görək kim. Axırıncı yerdə Babəklə özüməm. Yox, mən axırda qarmaqlarımı yığışdırdım, Kamal. Sən yığışdırdın. Mən ancaq oxumağa başladım. Mən gəl bax gedə bu kürün qırağında, hələ mən inanmıram ki, sən kürün qırağında oxuyasan. Bax, burada kürün qırağında oxumuşam, sakit oxumuşam. O tərəfdə, amma burada... İndi oxuyaq, hər kəs eşitsin. Biraz başqa şeydir də, abuha var da, hal-hazırda. Deməli, Kamal qardaşım, mən burada diqqətimi bu Malyuska çəkdim. Deməli, bu həm də yeyilir bunun içi. Deməli, bunun bu parlayan hissəsi, iç hissəsi. Deməli, bizim Azərbaycanımızın milli alətləri olan bir çox alətlərimiz var ki, məsəl üçün, onlarda bunun, buna sədəf də deyirlər. Yəni, bundan istifadə eləmək üçün. Bax, burada, sazın zadın üstündə olur, tarın. Bəli, sazın, tarın, kamançanın, qavalın, kanonun. Udun, yəni üstündə olan o bəzəyi bax bu verir. Bax, yəni gördüyünüz kimi əziz dostlar, əziz tamaşaçılar, deməli burada bax bir neçə rəngə çalır bunun rəngi. Hə, işıq düşəndə də ona görə parıldayır o işıq düşəndə. Bəli, yəni okeanlarda daha gözəlləri olur. Ancaq ki bizdə sırf ustalar bundan istifadə edir, sədəf ustaları bundan istifadə edir. Deməli xeyirli şey o. Çox gözəl bir necə deyim? Malyuska. Gözəl. Bəli, bəli. Bunlar malyuskanın üst hissəsində olur, belə bağlı formada, belə açılır. Hətta çox zaman balıqçılar balıqdan da atırlar bunun o canlısı. Bu gəlir o qurdu yeməyə, onu da görsün çıxardı, deyir. Elə bilir ki, bu malyuskaya ilişib, amma fikirləşmir ki, malyuska qurdu yemək istəyir, ona görə gəlir. Abi, burada bir qəşək bir... Neçə bir dənə bir mahnı oxuyasan, belə... Ən özün hansını istəyirsən, bizim üçün fərqə gəlmək. Əsas odur ki, sənin gözü hassasını işləyir. Gözüm üstə. Yeni qoşulan tamaşaçılarımızla salamlayırıq. Necə deyim, hər zaman sizin ehtiyacınız musiqi olsun. Ayrı heç bir şeyə ehtiyacınız olmasın. Amin. Əla fikirdir. Kür sahilinə gələsən, bir-iki ağız oxumayasan mümkün deyil. Necə deyərlər, musiqi məqamıdır. Özəlliklər. Bunun belə yerdə mahnı olmasan alınmır.
Təşəkkür edirəm Kemal qardaşım. Əla. Allah var eləsin səni. Belə yerdə bu mahnını eşitmək hər adama qismət olmaz. Həqiqətən sənin verilişin elə bir verilişdi ki, Kemal, sən mənim dostum olduğuna görə, mən sənin dostun olduğuma görə demirəm. Çox maarifləndirici bir verilişdi. Və onu da bilirəm ki, əziz tamaşaçılar, bu verilişlərin çoxu çox çətinliklə əmələ gələn bir verilişlərdi. Burada böyük bir zəhmət var, böyük bir hünər var, böyük bir ağıl işləyir burada. O da ki, mənim Kemal qardaşıma çölçülüyünə heç bir bələtçiliyim yoxdur. Heç bu verilişi aparmamışdan da qabaq. Yəni, mən Kemalın çölçülüyünü çox görmüşəm. Bir yerdə çox olmuşuq. Gözəl dağlarımızda, bulaq başında çox gözəl oturub, gözəl həm söhbətlərimiz olubdur. Mən saz götürüb çalmışam, orada oxumuşuq, bir-birimizə qoşulub oxumuşuq. Həqiqətən böyük bir istirahətdir bu balıqçılıq sənəti. Burada, necə deyim, həm stresdən, əsəbdən azad olursan. Hər şeydən azad olursan. Sırf, yəni burada telefona da zəng çatmır. Doğrusu istəyirdim balıqçılıq, bir ov eləyək. Amma sonra biləndə ki, sən dedin ki, mən ovu atmışam da, mən ki, balığa hə. Bələdiyyə gedirsən o rayonlarda aran yenə kalan o durna balığı tutursan. Hə, şuka oyuna məşğul. Bəxtən belədir də gəlmədi, amma baxmayaraq qismət. Elxan qardaşdır, Faik qardaşdır. Maşallah, onlardan hərəsi 2-2-3-3 tutublar. Balıq da suyun altında zor, ola bilər biri də gəlsin bura. Qismət, qismət, qismət Allahdan. Bir dənə bunu atım, gedək bir qəşək yemək hazırlayaq, görək. Faik, bura gəlindir mənim nəyə rahatım. Faik məlum, maşallah. Faik mənim deyilə profesional ofsulardandır. Allah can sağlığı versin. Mən bura gəldim, yeməyəm də Faik pişirik. Maşallah. İndi mən də kömək eləyəm. Hə, sən də kömək eləyəm. Mən getdim ora, sən də qarmağı at gəl. Balığa gələsən, ət kebabı pişirəsən, buna deyərəm, əsil ehtiyat. Əlbəttə, olmadı belə, oldu elə. Yəni, birdən balıq olmasa bu qədər insan ac qalmayacaq ki. Deməli, əziz tamaşaçılar, biz gördüyünüz kimi burada soyulmuş hazır pomidor almışıq. Burada biz manqal salatı düzəldəcəyik. Xırda-xırda pomidorları doğrayırıq burada. Xırda-xırda. Sonra soğan da qatacaq buna, inşallah. Göy-göyərti. Sonra badımcan kebabımız da üstündədir, bişir. Faiq əmi onu orada bişirib, badımcan kebabı orada üstədir. Deməli, biz indi bu pomidorumuz hazırdır. İndi biz burada nə edirik? Soğanı soyuruq. Nə pişirsin burada? Deməli, manqal salatı hazırlayıram, Kemal. Bəhbəm, sən nə öz cəbdində? İndi Faiq əmi ilə bir yerdə indi birləşib bunu eləyirik əslində. Bunu da xırda-xırda doğrayaq bura-bura. Gözəl olsun. Deməli, hər ehtimala qarşı quzu əti də götürdük ki, birdən ola bilər ki, balıq tutmadı. Bəli, az qalmamaq üçün. Bəli, bəli. Az qalmamaq üçün lazımdır. Düzdür. Baxanlara deyirik ki, yeriniz məlum. Həqiqətən bu təbiətdən heç kəs doya bilməz. Təbiətin başqa ləzzəti var. O dədə-babalarımızdan bizim bir deyim var. Çöldə deyir, şor, pendir də bal kimi olur. Həqiqətən. Yavan tikə, yavan çörək burada çox gözəl olur. Artıq bunu hazır elədik. Qarışdırırıq qəşək-qəşək. İndi badımcanı da təmizləyir. Buna... Badımcanından da götürürük, eşək təmizləyirik. Bunu da kəs. Bunun ən yaxşı variantı bu mənim. İkiyə bölürsən. Yox, baba bu var. Qulpunu qırmışsan. O da var, düz. Haa, bax onu bilmirdik. Gözəl, gözəl. Görcəndik. Mən biraz səliqəli formada çalışıram işləyəm. Hədə sən... Amma əslində çölçülükdə səliqə bir o qədər rol oynamır. Təbii olmalı. Çünki təbiət təbii olduğuna görə bu da təbii olmalıdır.
yani. Abi sen bilirsin ki esasen bizim bak, bakın aziz dostlar. Tamaşaçıların bir çoxu bak bu məqamı gözlüyor ki görək bu çöl adamı. Hı, ne pişirecek, yani, ne hazırlayacak. Qonağım o özüm burada ne pişirecekler, ne yiyecekler. Yani yegane verişlerden de ki burada yani qonaq ac kalmır da. Ha burada ac kalma söhbəti yoxdur. Hatta belə deyək de neyin ki qonağı o yan yörədə olan hə. İnsanlar da dəvət edilir deyirik gəlin də bu. Bəli. Bir dadın bu yeməkdən. Muğam müəllimə salam göndərirəm. Özümə söz verirəm ki, o mənə düzəltdiyi o raketa var ya belə yemək. Raket kafesəm. Hə, gələn dəfə onda yemək pişirəcəm. Atam keçən dəfə verilişinə baxır, deyir ki, Kamal deyəsən o raket peşdən istifadə eləmir. Yo, yeri var da, hər yerdə istifadə edir. Dedim, hə, inşallah lazım olan yerlərdə istifadə eləyəcək. Muğam müəllim, buradan sizə salam deyirəm. Bax, sağ olun ki, belə oğul böyütmüsünüz. Sağ ol, Allah İnşallah o bizi verişlərimizin birində, bax o qatdığınız o kürəmi deyim, raket deyim mi, nə deyim, bax onda çox dadlı bir yemək pişirəcəm, özə qazan yeməyi. İnşallah, inşallah. Bu nə, yaman yeməli olacaq. Hə, gözəl olacaq. Düzdür, kebabın başqa ləzzəti var, amma bu mangal salatının həqiqətən ləzzəti tam başqadır. İndi biz buna biber da vurmaq istəyərik, biber. Biberimiz var mı, Faiq əmin? Acı biber. Bunu geçek geçek karıştırdık burada. Buradadır, Kemal kaptan. Burada. Gördüğünüz gibi, aziz dostlar, bunu yaxşı yaxşı karıştırdık. Hə, bu demək olar ki, hazır olur. Külək əsdiyindən bunu tez bura vermək istəyirik ki, qoymaq istəyirik ki, külək aparmasın. Deməli, əziz dostlar, bunun artıq duzunu vururuq, salatın duzunu. Buna dad vermək üçün yaxşı-yaxşı qarışdırırıq. Çölçülük elə bir işdir ki, burada hərə bir iş görməlidir ki, daha gözəl olsun. Yoxsa mən işləyim, sən ye, onun heç bir ləzzəti olmur. Əsasən ən çox işi görən mənəm həmiş, amma indi heç nə görmürəm. Girəvədən istifadə eləyirəm. Aa, ləzzətli oldu, aa. Kamal, bunun bir dadına bax. Öldüm, onun dadına. Əziz qardaş. Yemək dadına bax, məndən yaxşı bir qüsur axı. Bunun bir qəşət dadına bax. Mənim tələbəm Hikmət də bunun bir dadına baxsın. Görək dadı var, yoxsa? Başımız qarışır, sən bəlkə bir zümzümə eləyəsən. Sənin səsin, çox gözəl səsin var. Mangal salatından sonra da lap yaxşı açılacaq səsin. Mangal salatı deyir, səsi yaxşı açır, düzəldir. Sahi sakit çəkilib dir ayanlar Tuşan dağlan qayaları qucaqlar Sahi sakin çəkilib dir ayanlar Tuşan dağlan qayaları qucaqlar Deyəndə ki, gəl qayılaya, gəzəya Deyəndə ki, gəl qayıla, üzəya Çatıb qara qaşların nədənsə Olmaz olmayaz, olmaz olmaz deyirsən Çatıb qara qaşlarını nədənsən Olmaz olmaz, olmaz olmayaz deyirsən Kür sahilində də cızıldayan kebabın ayrı ləzzəti var. Hələ yanında da mangal salatı oldusa, bəh, bəh. Babək, amma səyahətimiz pis alınmadı. Gözəl oldu, gözəl oldu. Gəldik buradakı gözəl insanlarla da tanış olduq. Allah var eləsin, hər birini. Faiqəm ya, bir dost həmin başda olmaqla. Baxırəddinə, bir də Elxana. Elxan, əziyyətimizi səksən də, day neyiniyək? Çox sağ ol. Bərbəriyimizi bildirməliyik də. Bax,
Babək Mütəliyevlə də bu dəfəki səfərimiz belə başa çatdı. Bəli. Yemək super pişib, yəni kebab. Bunu biraz da bəzəmək lazım deyil, çünki həqiqətən dadlıdır. Və bu yerdə həmişə olduğu kimi mən deyirəm, biz çöldük, bizi izləyin. Mən də Kamal qardaşım, sənin izləyicilərinə necə deyim, qucaq dolusu salamlarımı çatdıran, bizləri kimlər izləyir, hər birinə təşəkkürümüzü bildirir ki, nə yaxşı bizləri izlədilər və ən azından bildilər ki, çöldə necədir vəziyyət? Bir də show business əhli ilə belə bizdən səyahətlərə qatılacaq. İnşallah. Biz istəyirik ki, onların dediyi kimi olsun. Amma biz dediyimiz kimi olsa sizə çətin olacaq. Yaxşı bir özünüzü razılıq verin, harada görmək istəyirsiniz özünüzü. Biz də sizdən razılaşaq. Sağ olun.